Suraxanı rayonu Qumadası qəsəbəsi 2000-ci ildən salınıb. Ərazidə 1000-dən artıq ev var, 2000-dən çox əhalinin yaşadığı deyilir. Amma Qumadası qəsəbəsində nə məktəb var, nə də bağça. Problemimiz kanalizasiya, asfalt, məktəb, bağça, poliklinika, avtobuslar yoxdur, belə zülüm çəkirik, əziyyət çəkirik. 20 ildən çoxdur salınmış qəsəbədə məktəb də yoxdur, bağçada. Yolların isə bir çoxu asfaltlanmayıb. Zıx yolunun üstündə yerləşən Qumadası qəsəbəsinin sakinləri deyirlər ki, 20 ildən çoxdur burada yurt salıblar. Amma bir çox problemləri var. 2004-də mən o yandan bir nəfər keçəndə deyirdim, şükür Allah'a bir nəfər adam gördük. Amma indi şükür böyüyüb deyil, cəmaat yaşayır. Burada məktəbimiz yoxdur, kanalizasiyamız yoxdur. Sonra yolumuz belə bərbat ki, özümüz o bu 50 manat, 30 manat, 40 manat verib daşdan, torpaqdan yerdən tökmüşük. Bizim bu pasiolkaya baxan yoxdur. Xüsusilə uşağı olan ailələrin ən böyük problemi isə yaxınlıqda məktəb və bağçanın olmamasıdır. Məsələn, bizim problemimiz məktəbdir. Uşağı pusat məktəbə qoya bilmirik. Servis aparır ayda 40 manat. Tün həftədə 5 gün dərsə gedir. Ona görə ayda 40 manat servizə verir. Bu uşaq bağça istəyir, ağlayır bağça üçün. Yaxınlıqda bir dənə bağça yoxdur uşağı qoyaq. Bura yaxın olan ərazilərdə bağça yoxdur. Zığdadır, orada da uşaqlar çox olur, götürmürlər bizim uşaqları. Məktəbdəki Həşimov küçəsindədir. O yolumuz çox uzaqdır, servizlə gedəsi olur. Elə ailədə var 3 dənə uşaq var, 4 dənə uşaq var, pul çatdırmaq olmur. Uşağın bir dəki 40 manat, 45 manat belə aparırlar. Sakinlər deyirlər ki, məktəb uzaq ərazidə yerləşdiyindən uşaqlar ora avtobusla getməyə məcbur olurlar. Avtobusa minməlidirlər, getməlidirlər. Avtobusda məsələn bir evdə dəyək 4 dənə uşaq varsa, hər biri 30 manatdan ayda 120 manat verir. Valideyn 400 manat maaş alırsa, onun ilə 120 avtobusa gedirsə, bu nə ilə dolanmalıdır? Ona görə bizə lazımdır ki, yaxında məktəb olsun, bağça olsun, poliklinikamız yaxın olsun. Allah sizinkiləri saxlasın. 3 dənə nəvəm var, 3-ü də məktəbə gedir. Ən yaxın məktəb Höysandır. Buradan da Höysana getmə, elə mən bir dənə tək özüm buradan çıxıb Höysana, 1-2 kilometr buradan yoladır, yoldan da Höysana getmək 60 qəpiydir. 60 qəpik ayənə 60 qəpik verənir. Uşaq da biraz böyüdü, 10 yaşdan yuxarı oldu. Sıraz başlayırlar ki, hə, pul verməlisən. Yəni, 1.20, 1.80 verirsən bir tərəfə, 1.80 də bir tərəfə. Gün ərzində 2.60 eləyir. Bunları çatdırmaq lazımdır. Məsələ ilə bağlı Bakı Şəhər üzrə Təhsil İdarəsindən Xəzər Xəbərə bildirildi ki, əraziyə baxış keçirildikdən və ehtiyaclar bir daha müəyyənləşdirildikdən sonra məsələyə aydınlıq gətiriləcək. Qəsəbənin asfaltlanma və digər problemləri ilə bağlı Zığ Bələdiyyəsindən bildirildi ki, tədbirlər planına salınıb, işlər mərhələli şəkildə həyata keçiriləcək. Aytən Fehruz, Cəfər Qasımov, Xəzər Xəbər.